Sabirabad Olimpiya İdman Kompleksində Şahin Hərbi İdman Oyunlarının zona mərhələsi keçirilib. Yarışda Sabirabadla yanaşı ətraf rayonlardan 11 komanda iştirak edib. Rəsmi açılışın ardından yarışlara start verilib. Hərbi İdman Oyunlarında komandalar sıra hazırlığı, fiziki hazırlıq, maniyələrin dəf olunması, mülkü müdafiə hazırlığı və qərərgah çadırının qurulması mərhələləri üzrə öz qüvvələrini sınayıblar. Gərgin mübarizə şəraitində keçən oyunlarda Neftçala rayon komandası birinci, Salyanı təmsil edən komanda ikinci, Saatlı komandası isə üçüncü yerə layiq görülüb. Neftçala və Salyan rayon komandaları Şahin hərbi idman oyunlarının Respublika finalına vəsiqə qazanıblar. Bu yarışların olması gənclərimizdə vətənpərvər ruhunu qaldırır. Onların növbə bilirik ki, 99% hissəsi, yəni qızları çıxmalarına, hamısı hərbi xidmətlərə yollanır. Orada bu yarışlarda öyrəndiklərindən, hamısı yandaşlara, digər əsgərlərə öyrədirlər və bu nailiyyətlərdə, yəni vətən müdafiəsində daha yüksəkdən iştirak edirlər. Biz müəllim olaraq daha da bundan sonra çalışacaq ki, gənclərimizi yetişdirək. Çünki Azərbaycan gələcəyi bizim gənclərin əlindədir. Ən birinci imişli komandası, imişli üzrə birinciliyi əldə elədik. Daha sonra zona yarışında iştirak eləməyə gəlmişik. Burada ancaq qələbə qazanmaq istəyirik. Sıra hazırlığı, turnikdə dartılma, yerdə sürünmə və s. çox böyük təsir edir. Çünki oğlanlar hərbi xidmətə gedəcəklər, qızlar da ki, davam eləsələr belə bilməkləri şərtdir. 11 şəhər rayonu iştirak edir. Yarışın birinci və ikinci yeri tutan qalibləri Bakıda keçiriləcək final mərhələsində məqsəd vəsiqə qazanacaqdır. Məqsədimiz gənclər arasında hərbi vətənpərvərlik ruhunun yüksəldilməsi, onlara bu hərbiyə olan məhəbbətin aşılanması, onların fiziki sağlamlığının qorunmasıdır. Və inanıram ki, gənclərimiz də bu tədbirlərdən bəhrələnəcək, vətənə, millətinə səlahiyyətli gənc kimi yetişəcək.